mübarek, ay mübarek, mübarek. Gel oynayak, reks edek, dürekten sevenlere hoş geldin günler dileyek. Mübarek, ay mübarek. Eşk mehabbet nermesi, arzular kanadaşsın, doy sevinsin könüller. Büyük eşkin gücüne kohum olur nesiller. Eksilmesin bu evden toy sesi, bayram sesi. Hiçbir zaman susmasın eşk mehabbet nermesi, arzular kanadaşsın, doy sevinsin könüller. Büyük eşkin gücüne kohum olur nesiller. Sular durular, insan sever vurular. Mehabbet şerefine toy meclisler kurular. Sular kurular, insan sever vurular. Mehabbet şerefine toy meclisler kurular. Mübarek ay mübarek, mübarek. Gelin oynayak, reks edek, yürekten sevenlere hoş dert günler dileyek. Mübarek ay mübarek, mübarek ay mübarek, mübarek. Gelin oynayak, reks edek, yürekten sevenlere hoş bekt günler dileyek. Mübarek ay mübarek. Sular durular, insan sever vurular. Mehabbet şerefine toy meclisler kurular. Sular durular, insan sever vurular. Mehabbet şerefine toy meclisler kurular. Mübarek ay mübarek, mübarek. Gelin oynayak, reks edek, yürekten sevenlere hoş bekt günler dileyek. Mübarek ay mübarek, mübarek ay mübarek, mübarek. Gelin oynayak, reks edek, yürekten sevenlere hoş bekt günler dileyek. Mübarek ay mübarek. Salamlayıram sizi. Tamaşaçılarımız adından sizin hamınızı salamlayıram. Birazdan digər qızlarımıza təşrif buyuracaqlar. Ayten gəl, sənin də sabahın xeyri olsun. Salamlayın tamaşaçılarımızı. Bugün bayramımızdır ya. Bilmirəm artıq nə arzuluyum, çünki bizim verilişimizin ad günüdür və çox həyəcanlıyam, deməyə sözüm yoxdur. Neçə belə illərə bir yerdə bir kollektivlə çıxaq. Amin. Əkbər, mən də bütün kollektivimizi təbrik edirəm. O cümlədən bizim rəhbərimiz olan Vagif Mustafayevi təbrik edirəm ki, belə bir gözəl kollektivi var. Və mən demək istəyirəm ki, bütün insanlara mehribanlıq arzu edirəm. Ürəklərindəki, qəlblərindəki kin, nifrət yoxa çıxsın. Sevgi dolu günlər yaşayaq ki, sevgidə nəsibimiz olsun. Bu qədər. Təbrik edirəm. Sən elə. Mən Əkbər tamaşaçılarımızı salamlayıram. Özünüzü təbrik edirəm. Eləcə də bizə baxan tamaşaçıları təbrik edirəm. Daimi tamaşaçılarımız var. Onların hamısını təbrik edirəm. Vasıçka. Mən də bu təbriklərə qoşuluram. Artıq kollegalarımız hər sözü dedi. Mən isə bax bu operatorlarımızı, efir, siz görmədiyiniz hansı ki kadr arxası işçilərimiz var ki, Rüstəm müəllim, Etibar müəllim, burada olan bütün operatorları, ümumiyyətlə bütün hər səhərçilərə təbrik edirəm. Mən də qoşuluram təbriklərinizə və birazdan ekstremal anlar ki yaşamışıq proqramımızda ya. O bilmədən ani baş verən hadisələr olub da onlardan söhbət açacağıq. Bəzilərini nəql edəcəyi, bəziləri görüntülü halda sizə təqdim olunacaq. Amma doğrudan da əziz tamaşaçılarımız, biz bilirik ki, bizim tamaşaçı kütləmiz səhvindən artıq çoxdur. Bunu dilə gətirmək bəlkə də böyük qəbahət olar, kor-kor, gör-gör. Amma təbii ki, məhəbbət olan yerdə nifrət də olur, qarı olan yerdə ağ da olur, dəri olan yerdə təpə də olur. Amma inanın, yəqin Arifə bir işarə bilirlər, mən neyi vurgulayıram. Amma siz sevməsəz də, biz onsuz da sizi sevəcəyik. Tam heyətdə gördüyünüz kimi qarşınızdayıq. Digər qızlarımız da artıq bizə qoşuldular. Təbriklərimiz davam edir. Departamentimizin rəhbəri Sərvinaz Ələkbərova,
öz təbriklərini ünvan deyil. Buyur. Sağ olun, sabahınız xeyir. Bugün həm bizim bayramımız olduğu üçün, həm də bizim çox sayda tamaşaçılarımızın bayramıdır. Sizləri də təbrik edirəm. Sadəcə tamaşaçılarımızdan daha yüksək zövq tələb eləyərdim. Bununla böyük problemlər yaşayırıq. Bəzən çox istərdim ki, daha zövqlü və daha yaradıcı yanaşsınlar verilişə. Buyur Nərmin, sən də təbriklərini eşidəyin. Bəli Əkbər, ümid. Yeni bir ümid. Hər yeni can bir ümiddir. Hər açılan səhər də həmçinin. Yeni ümid, yeni arzu və yeni fikir. Səhəriniz hər zaman xeyir açılsın. Amin inşallah. Buyur Aytən. Mən də bütün tamaşaçıları salamlayıram. Mən də hamını təbrik eləyirəm. Qədər. Buyur Maliyyə bacı. Sabahımız xeyirli uğurlu olsun. Bütün tamaşaçıları, qarşıdan gələn həmrəylik günü və yeni münasibətlə ürəkdən təbrik edirəm. İnşallah birlikdə neçə belə illərə. Amin inşallah. Biz proqramımızda əziz tamaşaçılar, şənbə filərimizdə bir çox sənətkarlarımızın ad günlərini, doğum günlərini, benefislərini qeyd etmişik və onlara bu sevinci, bu xoşbəxtliyi, bəxtəvərçiliyi yaşatmışıq. Elə bugün də proqramımızda təşrif buyuran müğənnilərimizin ifaları da, elə təbrikləri də bizim üçün ən böyük hədiyə, ən böyük armağan olacaq. Amma anonslardan da sizə biz xəbər vermişik ki, ayrı-ayrılıqda bizim əməkdaşlarımızın qeyri-adi istedadlarından xəbər tutmuş olacaqsınız, qabiliyyətlərini birazdan nümayiş etdirəcəklər, amma hal-hazırda. Sivan Kristolun çıxartdınız, bu nədir, nə hay həşirdə siz, nə əl qatmışsınız özünüzə? Mən də hədiyə gətmişəm. Mən də bəzi, yol qıyam mən, mən də bəzi illəri. Mən də hədiyə gətmişəm. Mikrofonun var, Sərvinaz. Başqası üçündür, ay bərəkallah. Yaxşı, siz hazırlıq işlərini görün, biz birazdan müğənni qonaqlarımıza dəvət edəcəyik. Ay qızlar, bəxtimizə nə çıxacaq sizcə? Bilişqə günə baxan tunlar, bu ad günümüzdə bəlkə bizə... Elə düşünürsən, babuçka baxar. Maşı, kupon çıxdı. Kupon çıxdı, hər evizə bir dənə rəqəm, bu təravətləndirici. Elnarə, ağzın şirin olsun. Dilbə, bölərsiz, bölərsiz. Bizim digər dostlarımızdan biri isə Qinyət oğullarının məhsullarıdır. Qinyət oğullarının məhsul, əli dolu gəlilə, ay... Nə yaxşı bugün gəldi, çıxdı. Gidim sözümü tamamlayım, sözümün Nəsibə xanadmışqan nuxtasını qoyum. Sonra görüm ki, bu nə həngamədir, bu nə belə hədiyələrdir. Bir qeyri-adə, əvvəxıçıqa, bu nə kitablardır belə? Biri orfoqrafiyadır, biri isə orfoepiya. Bundan sonra bunu qoyacağım otağa, hamı istifadə edir. Yolkanın altına bir qoymamızı. Yolkanın altına bir qoymamızı xayiş edir. Qoyar birazdan, laf yaxşı. Həm deyiliş, həm də yazılış qaydalarına riayət etmək lazımdır. Bəli, çox sağ ol. Çı-çı-pı-çı-çı-çı hərflərindən uzaq olmalıyıq. Sən nə gətirmişsən? İnstagram səhifəsi. İnstagram, həmişə İnstagramın adı gələndən isə intiqam adı yadıma düşür. Çox qəribədir. Bugündən start veririk. Bugündən start veririk. Bravo! Saat 12-dən start vermişik. Hər kəsi gözləyirik, hər səhər, altta xət, Space TV. Bir də təkrarla. Hər səhər, altta xət, aşağıda xət. Altta xət sözünü yazsınlar. Aşağıda xət. Xət qoyun, aşağıda xət sözünü yazın. Aşağıda xət qoyun və Space TV. Hər kəsi gözləyirik. Çox maraqlı olacaq. Yazın, xoş arzularınızı, təkliflərinizi, istəklərinizi yazın. Xoş sözlər deyir amma, əks təqdirdə ignora düşəcəksiniz. Bəli. Rizqa. Həqiqəm, axırda təqdim edeyim hədiyəni. Olsun. Yeri gəlmişkin, mən də hədiyəmi sənə təqdim etmək istəyirəm. O nədir? Ən yeni müğənnilərin... Zəhmət olmasa. Kimin nə təbriki varsa bir addım irəli. Müğənnilərin ən yeni isti-isti klipləri məhz məndədir. Bizim verilişdə inşallah təqdim eləyəcəm. Kimlərdə olar? Məsəl üçün, Nüşabə Pugaçova. Mikrofonum var, danış bura. Gülyana Dior. Rəhim Coni. Ramal Boz və bir çoxları. Roza Lopesi dedin. Roza Lopesi də var, mütləqdir. Mütləq. Mütləqdir. Narta Keri də var və bir çoxları var. İnşallah təqdim edəcəm sizə. Super, buyur zəhmət olmasa yerinə. Maya bacı. Əkbər, mən kitabdan başqa bir şey tapmadım gətirməyə. Elə buradan çıxanda imtihana gedirəm. Aha. Bunu da özümdən gətirdim. Uğurlu olsun. Çox sağ ol. Kitabları saxla. Stola qoyanda. Əvvəllə kitabların maraqları cırılanda, məktəbdə bizə deyir ki, ciddlərdən sonra gətirin, kitabları qorumaq lazımdır. Deyirlər ki, insan evdə tək olur, tək olmur. Evdə kitab varsa bilin ki, siz kimdənsizsə. Sərvinaz, əli dolu gəl, mikrofon var. O da işdir, bu da işdir. Azıq edir, yaxşı kisəmə danış. Rəhbərin səsi gərək ucadan gəlsin. Mikrofon gətirib Sərvinaz. Müğənnilərimizdən xahiş eləyəcəm, bu mikrofonu oxusunlar. Birazdan çox sevimli müğənnimizi dəvət eləyəcəm. Fatiha.
Mən də həm mən, həm əli dolu gəlmişəm, həm də ağzı dolu gəlmişəm. Həmçəki kimi Facebook tamaşaçılarını çatdıracağam, amma bu dəfə tamaşaçılarımız sizin ad günləriniz yox, bizim ünvanımıza yazılan ad günləri çatdıracağam. Diqqətli olun. Elnarə. İləri çıx zəhmət olmasa. Tribunaya buyur. Mən çalışacağım ki, verilişin axırına qədər bir tort gətirim də, bir qeyd eləyək də bu hər səhərin ad günləri. İradə olsun. Bəli, bəli. Aha, ağzımızda da gələcək. Bəli, aha. Əkbər, mən sizə istəyirəm ki, verilişimizə biz bu saatı bağışlayım. Və saat görürsən də. Birə işləyir. Birə işləyib 10 dəqiqə. İnşallah ümid eləyirəm ki, verilişimiz gələcəkdə bax 1-ə 10 dəqiqə işləmişə kimi davam etsin. Yəni gün ortaya qədər. Super, əla və mən arzulayıram ki, bu saatin əqrəbləri həmişə bizim xeyrimizə işləsin. Əqrəbləri qabağa qaçsa da heç vaxt dala qalmasın. Çox sağ ol, Vüsalə. Minnətdarıq. Nəğməli qonağımız var. Xalq mahlarımızın, muğamlarımızın, bəstəkar mahlarının çox mahir ifaçısı Mir Kamil. Kamil o proqramımızın qonağı da alqışlarımızla. Xoş gəldin, Mir Kamil. Salamlayıram səni ürəkdən. Sizə nəğmə söyləyir Bugün burada hamı bayram eyləyir Könüllərdə sizə nəğmə söyləyir Vətənin sevgisi ilə canlanırıq biz Vətənin sevgisi ilə canlanırıq biz Onun keşiyində olaq mübariz Hər evdə hər zaman təbəssüm olsun Nur saçılır hər yana Qurban olum canım Azərbaycana Məhəbbətlə nur saçılır hər yana Heyran olum dolma Azərbaycana Qurban olum canım Azərbaycana Açılır hər yana Qurban olum canım Azərbaycana Məhəbbətlə nur saçılır hər yana Heyran olum dolma Azərbaycana Qurban olum canım Azərbaycana Canlanırıq biz Onun keşiyində olaq mübariz
şansım olsun. Xalqımın günleri uğurlan olsun. Her yerde her zaman təbəssüm olsun. Xalqımın talihi uğurlan olsun. Sevgi ile nur saçılır her yana. Kurban olum canım Azerbaycan'a. Məhəbbətle nur saçılır her yana. Heyran olum doğma Azerbaycan'a. Kurban olum canım Azerbaycan'a. Heyran olum doğma Azerbaycan'a. Kurban olum canım Azerbaycan'a. Azerbaycan programımızda reklamlardı.
Super, Mir Kamil. Çok güzel. Teşekkür ederim. Sabahınız hayırlı olsun. Sabahın bütün Azerbaycanlılarımızı salamlayıram. Karşıdan gelen bayramlarını səmimi qəlbdən təbrik edirəm. Və təbii ki, sizi də təbrik edirəm. Çox sağ ol, Mir Kamil. Rəhbərliyi başda olmaqla hər birinizə uzun ömür, can sağlığı Tanrıdan diləyirəm. Uğurlu olsun verilişiniz və bundan öncəki Azərbaycan mahnısı da məndən hədiyə idi, ekskluziv burada səsləndi. Aynə gözəl, bəl, təşəkkürlər, çox sağ ol. O musiqi Fərid Kərimov, sözləri və musiqisi Fərid Kərimov. Fəridə təşəkkür edirəm, efir vasitəsilə çox sağ ol, qəlbim rəyim var olsun. Çox sağ ol. İkinciyi də özümüz düzü qoşmuşuq. Çox gözəl, uğurlar, müvəffəqiyyətlər, sənin də qarşıdan gələn bayramların mübarək olsun, yaradıcılıq uğurları arzulayırıq sənə, Mir Kamil. Çox sağ ol gəlişin üçün, minnətdarıq. Daha qonağın yanında demədim, dedim ayıbdır da. Veriliş başlayanda əl-əyağa düşdünüz, hay-həşirə düşdünüz, ay süfrə açmaq belə, ay güldanı belə qoymaq, ay dipçəyi belə gətirmək. Bilmirəm, indi özünüzü belə göstərdiniz ki, yəni iş bacarlısınız yoxsa yox. Bir yib içmək olmayacaq bugün. Əkbər, biz mədəniyyətli deyilik, biz ruhun mənəviyyatına, ruhun qidalanmasına xidmət edirik, xitab edirik. Əkbər, gördün ki, biz iki saniyəyi necə buranı hazırladıq, düzəltdik. Çox qabiliyyətli qızlarıq, sən narahat olma. Elə mənim təqdimatımda çox gözəl süfrə vurmaq haqqında da məlumatlanacaq tamışaq. Doğrudan, nə gözəl, ona görə deyibləri, qadın evi dağıda da bilər, qura da bilər. İki daşın arasında gördünüz də necə gözəl bir hava yarattılar. Süfrədən danışdı bir salə. Görək süfrə sujetində nələri təqdim edəcək ki, siz də görüb götürmüş olacaqsınız. Baxaq, buyur üstən. Özəl bir ziyafət üçün süfrə açmaq sizi qorxutmasın. Bəzi əsas qaydaları öyrənməklə tez bir zamanda zərif yemək masası aça bilərsiniz. Başlayaq ən əsas qaydalardan. Çəngəllər istifadə sırasına görə boş qabın sol tərəfinə, bıçaqlar isə iti ucu boş qaba doğru olmaq şərti ilə boş qabın sağ tərəfinə yerləşdirilməlidir. Sadəcə şirniyyat üçün nəzərdə tutulmuş çəngəl boş qabın ön tərəfində, sapı sol tərəfdə qalacaq şəkildə yerləşdirilməlidir. Qaşıqlar isə boş qabın sağ tərəfində, bıçaqdan sağda qoyulur. Duz istiot qabı stolun ortasına, qonaqların əli çata biləcəyi məsafədə yerləşdirilir. Güllər və şamdan elə yerləşdirilməlidir ki, qonaqların bir-birini görməsinə mane olmasın. Departiv restoranı rəhbərliyinə və işçi heyətinə dərin minnətdarlığımızı bildiririk. Davam edirik əziz tamaşaçılarımız. Əhsən, Vüska, mən əminəm ki, o nədir? O nədir gətir? Əkbər, az qarına işləmək biraz çətin olur da, yəni adamın enerjisi olmur. Mənə elə gəlir ki, topuşun bu süfrə mədəniyyəti sürətindən sonra biz pizzadasa əl olar. Siz, olar birinci məndadan. Bu da mənim əl qabiliyyətimdir yəni. Olar birinci məndadan. Buyur, buyur Əkbər. Doğrudan özün pişirmişsən, yoxsa sifariş vermişsən? Əlbəttə. Yox, valla. Axşamdan sifariş edəm, düzün deyinəm. Özün pişirmişəm. Sifariş deyirəm, seçimin əla olub. Əhsən. Əla. Əla. Çox sağ ol, Əkbər. Elə burdan da valihə də mələrin, xalaya da anama da salamlarımı göndərirəm bu qədər. Bravo. Birazdan hamılıqla dadacaq. Tort düdüyün buydu. Facebook dostlarımızı salamlayırıq ürəkdən. Hal-hazırda Fatih onları dilə gətirəcək, nə yazılar Fatih? Bəli, əziz tamaşaçılarımız, elə bilməyin ki, bugün sizi unutmuşuq, əsla. Deməli, bizim Xanoğlan adlı tamaşaçımız yazıb ki, çox-çox xahiş edirəm, axıra kimi oxuyun.
Salamlar Hər Səhərin gözəl kollektivi. Yeni iş həftəsində hər birinizə uğurlar arz edirəm. Əvvəla Hər Səhərin ad gününü təbrik edirəm. Ümid edirəm ki, 10 illiyini, 15 illiyini qeyd edəsiniz. Sizlərə can sağlığı diləyirəm. Yeni 2015-ci ildə arzu edirəm ki, orada olan bütün subaylarınız gələn il bu vaxtı hamınız nişanlı olasınız. İmza Biləsvardan, Dəvrişli kəndindən xan olan. Vüsal Salmanov isə yazıb ki, dünənkindən daha çox uğurlu və daha çox savab qazanaraq keçsin. Sabah xalam qızı İlahənin ailə həyatı qurması münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Ona can sağlığı, uğur, uzun ömür arzu edir və uğurlar arzu edir. Və Qobiya ateşli salamlarını göndərir. Cəfərov Əli Səfa isə yazıb ki, Ağcabədinin Afşar kəndində məni tanıyan hər bir kəsə salamlar göndərirəm. Sizi də təbrik edirəm. Xalqımızı qarşıdan gələn yeni münasibəti ilə təbrik edirəm. Ennarə isə yazıb ki, ad gününüz mübarək, təbrik edirəm. Arzu edirəm ki, neçə belə ad günləri qeyd edəsiniz. Əkbər müəllim və qızlar, sizə də uzun ömür can sağlığı arzu edirəm, təşəkkür edirik. Yazıb ki, bəlkə də sizin üçün ən böyük hədiyyə sizləri izləyən və hər gün salamlayan tamaşaçıların sevgisidir. Bəlkə yox, elə belədir. Digər tamaşaçımız Elvira Mehdizadədir. O isə yazır ki, əvəzindən Gəncədən Günel xanımı təbrik edin, ad günüdür. Təbrik edirik. Sərxan adlı tamaşaçımız isə yazır ki, Əkbər bəy, ad gününüzü təbrik edirəm, verilişiniz uzun ömürlü olmasını arzu edirəm. Azərbaycan xalqına həmrəylik və yeni il bayramı münasibətilə təbrik edirəm. 2015-ci il hamımız üçün düşərli olsun. Digər tamaşaçımız Fərux da o isə yazır ki, səhər proqramınız digərlərindən fərqlənir. Çox sağ olsun. Bir daha təbriklər. Orxan Zəkərgəyev isə yazır ki, inşallah verilişiniz işim hər şeydən önəmlidir. İnşallah verilişiniz uzun ömürlü olar, bir yaşınız qədər hər birinizə uğurlar. Mirsəmət Seyfiliyə salamlarımızı göndəririk və qarın qardaşlar irəlidir deyib pizzamı yeyirəm. Nuş olsun. Nuş. İndi o deməkdir ki, bu pəhrizdədir bu tərəfdəkilər. Məlahət xalıya deyirəm ki, doşa balmısız bal çıxıb. Çox gözəl. Dinlərə təklif elə, aspirantlarımıza da təklif elə, xahiş edirəm bayramda, birazdan torta dadacaq. Məni şərab pihə Bu deyəsən, bu xəmir deyəsən çox su aparacaq. Siz reklamlara baxın. Reklamlardan sonra görək başımıza nə gəlir. Düş qabağıma. Düş qabağıma. Oh,
olacağım. Doğumlarda yakınlarda meydana gelsin, doğmaların bakıp sevinsin.
Azərbaycanımızın əməkdar artisti Səlim Abbasov. Xoş gəlmisən. Əkbər, ilk öncə bütün sənin təqdimatında olan bu gözəl verilişin izləyicilərinin sabahınız xeyirli olsun deyirəm. Hamıza uğurlar arzulayıram inşallah və təbii ki, mənim dostlarımı təbrik edirəm. Çox sağ ol. Əziyyət çəkirsiniz hər səhər bizim tamaşaçılarımıza, hörmətli tamaşaçılarımıza gözəl veriş hazırlayıb yayımlayıb verirsiniz. Mən Fatımanı, Elnarəni, Maya, mən sən deyəcəm atanı, Maya, Səlvin, Naz, Müsalə, Vəfa, Maya, sonra kim bu? Aytən. Aytən. Nərmi. Yəni, təbrik edirəm hamımız. Valla, doğrudan da bir-birindən gözəl verişlər hazırlayınsınız da, göstərsiniz. Mən özüm səhər açanda hər səhər demək olar ki, belə pis çıxmasın, sizin açıram. Laf yaxşı çıxır, niyə pis çıxır ki? Çox sağ ol, minnətdarım. Və burada təbii ki, Valtı müəllimlə böyük əməyi var ki, belə gözəl kollektiv var. Öpürəm, təbrik edirəm sizi. Minnətdarım, alqışlarla yola salam. Səlimi, Səlim, təşəkkürlər, çox sağ ol ki, gəldin. Minnətdarıq sənə. Ay, qızlarımız, mənim sizsiz bir günüm olmasın. Amin. Amin. Sizsiz bir günüm olmasın. Eşitmək istəyirdim onu ya. Aytən, danışdın belə, maşallah, dəyişdin qiyafəni. Önə çıx zəhmət olmasa. Deyir, bugün nəyi bilirsiniz, əziz tamaşaçılarımız, qızlarımız öz məharətlərini, qabiliyyətlərini, istedadlarını nümayiş etdirəcəklər. İndi mən belə zəyn elədim, yəqin ki, mənim fikrim mənə alatmaz, rəqs edəcəksən. Bəli. Hə? Doğrudan. Bəli. Elimizə fərəh verir, qəlbimizə qürur verir, ruhu bədəndə oynadır Azərbaycan rəqsləri. Buyur. Bəli, zəhmət olmasa. Ay kaşı gözü kara göz, hey lan
dertime çare göz. Tellerim yandara göz. Eyle dertime çare göz. Ay kaşı gözü kara göz. Eyle dertime çare göz. Tellerim yandara göz. Eyle dertime çare göz. Ay kaşı gözü kara göz. Eyle dertime çare göz. Tellerim yandara göz. Eyle dertime çare göz. Ay kaşı gözü kara göz. Eyle dertime çare göz. Bravo! Bravo Ayten! Mən buradan Azərbaycan Dövlət Rəqs Ansamblının rəhbəri, xalq artisti, şöhrət ordeni Afa xanım Məlikovaya müraciət edirəm. Əgər ştatımızda yeri olsa Ayten xanımı götürə bilərsiniz. Bravo, bravo, alqışlayırıq səni. Bir vəfa canan üçün gül ömrüm keçdi havayı, ona öz könlümü verdim, mənə dərd oldu payı. Gəncliyim uçdu əlimdən, bilmədim nə sayaq heç. Bir də gördüm uşaqlar çağırırlar adayı. Dedim nə eşqimdən, canımdan keçərəm naz eləmə. Mülüsə, məhkəməyə saldı məni hay harayı. Əff edib incimədim, eşqimə sadiq qaldım. Panyatondan, yenə də bilmədi bu haqqı sayı. Oturub evdə qalıbdı hələ də indiyədək. Heç sevən yoxmuş onu, sən demə məndən savayı. İndi bilmirəm o kimdir. Yo, bilmirəm, amma bu baməzə, satirik, yumur hisslərdən sonra vəfa öz məharətini göstərəcək. Bələkdir. Ürəyinizi, vəfa üzr istəyirəm, qəlbinizi verəndə bilin ki, kimə verirsiniz ki, sonradan o sevgi oxunuz daşa dəyməsin. Peşman olmayasınız. Proqramımızda minor notlar vəfanın təqdimatında. Göverirəm. Bir gün mən olmasam, qərib siyərsən. O qəmli gözlərin yol çəkərmi heç? Bu mənsiz dünyadan nə istəyərsən? O qəmli gözlərin yaş dökərmi heç? Bir küləhli axşam ya qış gecəsi durub üşüyərsən soba dibində. Onda qırılacaq qəlbinin səsi, onda darıxacaq dərdin içində. Bir anlıq gözünü tikib güzgüyə sığalsız saçını qoxlayacaqsan. Təzə bir xatirə tapasan deyə köhnə əl çantanı yoxlayacaqsan. Ev sən udacaq əcdaha kimi, özünü min dəfə qınayacaqsan. Soyuq otağında boş kaha kimi qalan günlərini sanayacaqsan. Toxumalar səninlə biri olmayacaq. Elə ümidlərin yoracaq səni. Dərdini deməyə yeri olmayacaq. Getdiyin o yollar yoracaq səni. Bir gün mən olmasam, bir gün mən olmasam, qərib siyərsən. Bu qədər. Bravo! Bir gün biz olmasaq, əziz tamaşaçılarımız, indi boynunuza qoymaq istəmirik. İndi bir də görürsünüz ki, televiziya... Mələmizin pişiydi. Deyirəm, bu televiziya arenasında bir də görürsünüz ki, elə insanlar meydana çıxırlar ki, tamaşaçıların boynuna qoyurlar ki, biz sevilirik. Biz istənilirik, biz arzu olunanırıq, amma doğrudan da bu qiyməti tamaşaçıların dilindən eşitmək lazımdır və doğrudan da günlərin bir günü biz olmasaq, biz əminik ki, doğrudan da tamaşaçılarımız qəribsiyə bilər. Mən Əkbər, bir söz deyim, sözünü kəsirəm, özür istəyirəm. Yəni, bizə Azad müəllim Şükürov burada həmişə dərs keçirdi və Azərbaycan Əməkdar Artisti Azad Şükürov burdan salamlayıram, bayramını təbrik edirəm. Mən ən azından şiir deyirəmsə, Azad müəllimin adını vurgulamıramsa, bu mənim üçün günah olar. Mən də öz səhnə danışığı müəllim, Əzzağa müəllim Quleyevi salamlayıram. Səs gəldi oradan. Nəsə, mikrofonu ver mənə zəhmət olmasa, bax, Vişka. Kimdir? Aaa, Maya bacıdır. Maya bacı hal-hazırda öz məharətini nümayiş etdirəcək. Ay, qızlar! Qızlar, ələyək eləyin zəhmət olmasa, tutun bu güldanı. Tez bir zamanda xayiş edirik sizdən. Çünki ədəli-dədəli olmalıdır hər şey. Hanı bunun? Taxtası hanı bunun? Taxtası, aha, buradadır, qaldı, aha. Maya, əyləc zəhmət olmasa.
lətfəsi bizdən uzaq olsun, ağabalanın lətfəsindən uzaq olsun, deyir, incə sənətdə xidmətimiz az deyildir. Biz hal-hazırda Mayanın məharətinin şahidi olacaq. Maya bacı, buyur, zəhmət olmasa, eşidək səni. Maya bacı, indi qoy tamaşaçılarımız sonra deməsin, Maya bacı soğandan acı. Elə gələn ki, qoy desinlər başımızın tacı. Buyur. O arada büdrəmələr olanda Mayanı qınamayın, piyaninlə dilləri kökdən düşüb ona görə. Buyurun, deyin. Xatırladım ki, 7 ildir piyaninin arxasına əyləşmirəm, ona görə. Front oldu. Bəli, ona bravo. Bravo, alqışlayırıq. Keçək digər pavilyonumuza, qızlarımız. Bəli, bu qabiliyyət, bu istedad nümayiş olunmaqdadır və hal-hazırda qızlarımızdan biri öz məharətini göstərəcək. Əslində, Azərbaycan xalqı çox istedadlı xalqdır. Yəni, hardan desək, oradan xəbər verə bilərik və nəinki öz milli musiqilərimizə, hətta dünya musiqilərini belə müğənnilərimiz, musiqi duyumu olan insanlar böyük məharətlə ifa edirlər. Hətta ev xanımları belə soba arxasında, mətbəxtə də o təmbarı hazırlayanda istər-istəməz özü özlərinə zümzüm edirlər. Amma hal-hazırda bizim əməkdaşımız olan Nərmin... Oxuyacaqsan. Oxuyacam, az sonra. Nə dindir? Nərmin yanında dura bilmirəm. Paltarının qaşları o qədər parıldayır ki, gözümə düşdü. Haradan götürmüşsən paltarını? Nərmin çox qəşəngdi. Məsələ, ona görə mənim yanında dura bilmədim də, keçsin ora, görsün, orada dura bilmirəm. Hə, sən də paltarı çox bəyəndim, Maya. Bu paltar çox qeyradi qeyim paltardır doğrudan. Ümumiyyətlə, bir məlumatı sizinlə zəncə çatdırım. Çatdır. Bütün xanımlar gözəldir, Əkbər, bunu hamı deyir. Amma bütün xanımların gözəl görünmələrinə üçün, daha da gözəllik atmaq üçün mütləq surətdə qeyim çox vacibdir, vacib şərtlərdəndir. Buna görə də mən sizə Memar Əcəmi metro stansiyası yaxınlığında yerləşən, Heydər Əliyev küçəsində yerləşən Efesto qeyim mağazasına getməyinizi tövsiyə edirəm. Və ilk öncə buna Efesto qeyim mağazasına çox dərin təşəkkürümü bildirirəm. Telefonları xatırlatmaq istərdim mobil operatorlardan. 369-11-11 nömrələri ilə əlaqə saxlaya bilərlər. Efesto, zövqlü qadınların seçimi. Qoşlarımız zəngiliyiblər. Nərmişqa, mahnını gözləyirlər. Buyur. Bunu özümüz üçün çoxdan borç bilmişik. Səhər açıldı, hər səhər başladı. Biz sizinlə görüşdük, sizi sevirik. I love you. Sizin istəyiniz bizim üçün bir əmir. Sizin şərhinizi Fatma səsləndirir. Ən yeni kliplər, maraqlı faklar, Facebook, SMS və şərhlər və zənglər. Sizi sevirik, I love you. Sizi sağlamayır səhər.
sevmek ben sizi. Tebrik edir deyir şehir ezber. Güleriz kolektif sizlerle görüşür. Samimi hisleri sizinle bölüşür. Sizi severim. Görmek için nefiden gelmişim bunu. Özüm için çoktan borç bilmişim. Seher açıldı, her seher başladı. Biz sizinle görüştük. Sizi severim. I love you. Sizi sağlamayır seher bizim ekber. Sizi tebrik edir deyir şehir ezber. Güleriz kolektif sizlerle görüşür. Samimi hisleri sizinle bölüşür. Sizi severim. Bravo. Hele bizden görecekleriniz, işitecekleriniz olacak. Hüseyin'in abacıları birazdan öz məharətlərini gösterecekler. Reklamlardan sonra. Yılışka günə baxan tumlarına da təşəkkürümüzü bildiririk. Xahiş edirəm, çıxdıyanda qabıqları yerə atmayın. Sanitar gigiyenik qaydalara riayət edin. Mədədə olan turşuluğu, qıcqırmanı aradan qaldırır. Yılışka ağzınız həmişə dada gəlsin. Çıxdıyın, bol-bol çıxdıyın, bol-bol danışın. Uduşlu kampaniya da var. Super prizi isə Kia Rio avtomobilidir. Xüsusi olaraq Toy Show MMC-yə dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk və vurğulayım ki, dekabr ayının 31-i bu ilin sonuncu günündə hər səhər proqramında çox gözəl anlar yaşanacaq. Programımızı izleyin. Sərvinaz. Alkışlarınızla. Teşekkürler. Ben geri buradan bir başa çım travmatologiyaya gittim. Bir balaca eziyet çektim. Sen bildin baletler kaldırabilir hanımlara. Onun kilosunun farkı yoktu. Ne oldu? Niye kaldırabilmedin? Ne bileyim bir balaca taksikanı itirdin onu. Sen topuşu tutabilmirdin. Tutabilirdim. İyi kaldırabilmedin. Bir balaca çektiğini çektim. Devam edelim. Aziz savaş aşağımız. Proqramımızda bir çox ekstremal anlar yaşanır. Bilmirəm, baxmışsınız ya, həmin gündə qaçırmışsınız. Mosul ilə bir hərəkət var. Həmin hərəkəti mən icra etmək istəyəndə bir salə məni çıxılmaz vəziyyətə salıb. Sonra proqramımızda bir balaca işıqlandırmanı gücləndirmək üçün lampanı patrona bərk edəndə patlayış baş verib, studiyamız qaranlığa qərq olub. Yəni, bu kimi anlar yaşanıb, amma
sən demə indiyə qədər bizim etdiyimiz hərəkətlərimizi, bizim ifadələrimizi öz sandığına dama-dama toplayan Fatma. İndi öz məharətini göstərəcək və bizi vəsf eləyəcək. Necə? İndi biləcəyik. Əkbər, deməli, indi mən başlamaq istəyirəm. Bizim tamaşaçılarımız bizi adətən efirdə ciddi formada görürlər. Amma mən istəyirəm sizə bizim qızlarımızın və Əkbərin efir arxasında necə olduğunu göstərim. Deməli, biz efirdən çıxırıq, hamı kompüterini qoltuğuna vurur və gedirik öz otağımıza. Otağımıza girən kimi bu ənənəvi haldır. Ən birinci Ennarə gəlməlidir otağa və o dəqiqə getməlidir pəncərlərin üstünə. Qurban olum, ay qızlar, kim bağlayıb bu pəncərələri bağlayın, soyuqdur. Kondisionerin pultunu biraz bura. Kondisionerin pultunu yandır, qoy otaq istinsin, hənirlənsin. Evimiz də soyuqdur, gəlirik buraya. Bura da soyuqdur, bura da. Qurban olum, ay qızlar, qurban olum. Mənim soyuq olur. Mən bilmirəm nə qarım, neynim. Səsim də sonra çıxmır, danışa bilmirəm efirdə. Sonra bunu eşidəndən sonra Nərmin başlayır. Qalmışıq da bu qazaqlıların əlində. Başlayır, nə başlayır? Qurban olum, ay qızlar, kimdə şirniyyat var? Nağarim, mən şirniyyat yeməsəm qanım yaman qaralacaq. Tez olun, məndə xəstəlikdir. Ya şirniyyat yeməliyəm, ya da burada dava salmalıyam. Və bu adət ənənə halındadır. Nərmini və bunu da qeyd eləməliyəm, mütləq qeyd eləməliyəm. Qızlarımız hamısı tənbəldir. Bir dənə içimizdə Nərmin də çalışqan. Və biz də hamımız şirniyyatı ona görə verir ki, Nərmin hər gün bizim çayımızı dəmləyir. Çox sağ ol. Və Nərmindən sonra həngamə onda başlayır. Bu qızın səsi var. Bizim başımıza bəladır da. Başlayacaq. Ponçikdən söhbət gedir. Ponçik başlayır. Nəmoş! Ay nəmoş! Mən necə görsənəm? Qızlar, bugün saçım pisdir. Çox pisdir. Ayda pis görsənəm. Makyajımı pis eləmişəm. Güzgün ver, güzgün ver. Pis eləmişəm. Mən pis görsənirəm. Amma ki, adam iyi becər görsənəndə efirdə gözəl görsənir. Bugün gözəl görsənəcəm. Hə, bizim də bir qızımız var, bizə təzə qoşulsa da, bu Mayadır. Maya gələcək. Ay, Ponçik, çox qəşək görsənirsən. Bəsdir də, Allah haqqı qəşək görsənirsən. Ay, qızlar, bugün evdə yemək pişirdim, yaman urvasız, qabiliyyatsız yeməklərimi pişirirəm, qoyuram. Öz elə təqdim eləyirəm ki, elə bil ki, ən yaxşı yeməyi mən pişirirəm. Anama darıxmışam. Bilərsinizmi, mən 4 ildir. 4 ildə anamdan ayrı qalmamışam. Bu 5-ci ildir ki, mən anamdan ayrı qalıram. Yaman darıxmışam. Buradan Mingəçevirə də salamlarımı göndərirəm. Ay, mama, darıxmışamsa. Və tüm günü şikayət edəcək. Saçın pisdir. Bu belədir. Və bu momentdə gəlir Aytən. Zevuşki. Zevuşki. Okeyuşki. Gəlin, gəlin, gəlin qızlar. Gəlin. Bir dənə rəqs görmüşəm. Ujuslu qızlar. Gəlin, rəqsdə qururam. Oynayacaq hamımız. Okeyuşki. Xəşmar. Və bu şəkil çəkdirəcək. O tərəfdən gəlir Vəfa. Vay ola, bu qız indi redaktorumuzu da başımıza bəladı da. Vay ola, bu yazı yazanda otaqda birimiz danışaq. Qızlar, sakit durun. Bugün mən evə tez gedəcəm. Xahiş eləyirəm, xəbərlərinizi tapın. Gətirin, anons çıxardacağım. Onu oxumaq var, bir ələm onu anons çıxartmaq var. Tez olun, tez olun. Gətirin, gedəcəm mən evə, xəbərlərimi tapacağım. Və bizim rəhbərimiz, Sərvinaz. Bu qız heyvanlardan ötürü ürəyə gedir, heyvan pərəstdir. Və bizim pəncərəmizin ağzında pişiyi necə yemləyibsə, bu pişiyi elə bil ki, bizim efirdən çıxma vaxtımızı gözləyir. 11-ə 15-20 dəqiqə işləmiş. Sərvinazın kisiyası artıq pəncərədə olur. Kisiya, maya kisiyində. Kisiyində ət verim. Anası buna nə qoyursa yemək, hamısını kisiyə yiyir. Xala, buradan sizə deyirəm, ona görə belə arıq qalıb. Bravo! Və sonda bizim aparıcımız, uşaqlar, efirdir, pozitiv olun, pozitiv, oynayın, oynayın. Fasiya, çox sağ ol, çox sağ ol. Bu qədər. Fasiya məharətini göstərdi başarılı qədər. Sonda istəyirəm ki, özüm necə danışıram və mən olmayanda otaqda sakitçilik olur, nə qədər ki mən varam, onlar güləcəklər. Qıza, mənə bu, oradan mənə sən, mənə limon göndərməsən. Mən buradan bütün lənkironlara salam göndərirəm. Momistoy, Daştolikcar, Aurora, Ali Sefka. Homisinə salam göndərirəm. Mən polis qızı bu verilişdə nə qədər varam, sizə salamlarımı göndərəcəm. Bravo, bravo. Dostlan əsirgəmə lazımsa canın, çalış eldən gəlsin, şöhrətin, şanın.
bir xoş neymətidir dostluq dünyanın. Olsa dərin olsun, üzdən olmasın. Salamlayırıq dostlar qrupunu. Xoş gəlmişsiniz. Olsun, təbrik edirik sizləri, sizin bütün kollektivinizi. İnşallah daha da çox ad günləri qeyd eləyəsiniz. Uzun ömürlü olsun deyək. Əziz olasınız. Çox sağ olun ki, gəldiniz. İfanızı böyük məmnuniyyətdən dinləyib eşitmək istəyirik. Buyurun, növbə sizindir. Nə dedim ki, mən sənə söylənə? Nə etdim ki, mən sənə? Nə? Günahım varsa susma de söylənə. Küstürüb səni mənə. Qəlbinə dəydim, xətrinə dəydim, söylə nəydim, ax neylədim, qəlbinə dəydim. Səhvim varsa düzələrəm, burda nə var ki, üzür istəmək bir qızdan ayıb deyil ki. Səhvim varsa düzələrəm, burda nə var ki, üzür istəmək bir qızdan ayıb deyil ki. 2, 3, 4 Təşəkkürlər, minnətdarıq gəlişinizə görə, alqışlarımızla yola salaq dostlarımızı, görüşmək ümidi ilə. Ay qızlar, biraz əvvəl Coşkunun parodiyası təqdim olundu, mənim parodiyam təqdim olundu. Mən istəyirəm, mənə olan arzularımızı, istəklərimizi bildirəsiniz, xayiş edirəm. Əkbər, sizə birinci mən deyim, mən sənə arzu edirəm ki, inşallah sənin saçın, saqqalın bizlə birlikdə elə bu verilişdə ağarar. Əkbər, elə mən də istəyirəm bir saniyə qosulum. İnşallah üzün, gözün bu verilişdə qırırsın. Vay, dedəm, vay. Mən də deyim də. De. İnşallah əlin, ayağın elə bu verilişdə bax belə-belə əssin. Çox sağ olun. Davamı, davamı. Əkbər, səni görüm. Ha. Var, gedir hələ. Səni görüm bu verilişdə belim bitirsin. Vay, vay, vay. Hə, Əkbər incidir. Bir dəqiqə qızlar, heç narahat olmağa ehtiyac yoxdur. Mən Seynova bacıları öz məharətini göstərəcək. Elə bu dəqiqə Rüstəm müəllim mənim havamı çal. Sen
indi bilmirəm sizin dediklərviz alqış oldu ya qarqış oldu. Amma deyəsən bu yeni il ərəfəsində sizin sözü bir işitdi Şaxta baba. Sözlərimizi yaxşı söz desə yetişməz. Niyə? Vaxtından tez məni qocaqdınız. Eybi yoxdur. Elə bilirsiniz ki, ya, bizə qırış düşməyin, saçın beyaz ağ olmağa hələn beləmişdi. Bunlar illərlə, aylarla qazanılır. Qonağımız var. Proqramımız yekunlaşır. Mən böyük məmnuniyyətlə, əzizimiz, sevimlimiz, öz ifası ilə Azərbaycan estradasında fəğan eləyən Elnarə Xəlilovanı dəvət edirəm. Elə, sabahın xeyri olsun. Hoş gördük səni. Sabahın xeyir. Şair, nə tez qocaldın sən? Qocaqdılar da. Qocaqdılar, bax. Bəs bilmirdin bu qədər qızın arasında qocalacaqsan? Amma deyirlər, qızların ətrafında olanda adam cavan qalır. Burada tərsinə oldu, təm tərsinə. Sabahınız xeyir, xoş gördük. Valla nə deyim, qarşıdan gözəl bayramlarımız gəlir. Həm yeni il təqvim ilimiz, həm Dünya Azərbaycanın həm rəylik günü. Ürəkdən təbrik edirəm bizi seyrilən bütün tamaşaçılarımızı, onların ailə üzvlərini, doğmalarını, yaxınlarını, onların hamısını üzündən öpürəm, balaca körpələrimizi öpürəm, bağırma basıram. Neçə bundan da gözəl illərə çıxasınız ailənizlə, yaxınlarınızla, doğmalarınızla bərabər və bizim sizə hədiyəmiz var. Bəli, bu yeni il astanasında məxsus olaraq elə ilə mənim duetim sizin üçün. Sağ olun, sağlığınla qalın, görüşənə qədər gələn ildə. Dünyada her kendin arzusu var. Arzusu var. Arzum budur daim olan bəxtiyar. Ürəklər qoşam olsun, sevənlər xoşbəxt olsun. Tanrı bizə yar olsun, yar olsun. Deyək gülək sevinclə vursun ürək. Vursun ürək. Yeni ildə arzular olsun geçək. Olsun geçək. Firavan həyat sürək. Xoşbəxt olsun gələcək, vətənimizi sevək. La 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 la. Ey olaq küsünlülər barışsın, barışsın. Ən xoş günlər bəxtimizə yazılsın, yazılsın. Ötən ilə əlvida, yeni günlərdən səda. Xoşbəxt olaq həyatda. Azərbaycan dünyamıza bəzəkdi, bəzəkdi. Dostlarımız hər an bizə gərəkdi, gərəkdi. Gücümüz, qüvvətimiz bəllidir. Dünya Azərbaycanlarının həmrəyliyi günü və yeni iliniz mübarək!